Алма шеркетінің Қытайдеке ұзын еліқ мал тәмілігіче болған Линес технология шеркетінің ұйғыр мәжбари әмге күшілеріні ішләткенлікке ілгір сүрілді. Вашингтон пошты кесінің 29 декабр қабар қылышча, еңі ашқарланған хүджетләдің алмы шеркетіге iPhone әйнеке ішләп чықырыдыған Линес технология шеркетінің ұйғыр мәжбари әмге күшілеріні еткеп ішләткенлікке мәлім болған. Bu hüccetlerini uçuk teknolojiye kuruluşu baykağın bulup, onun da manlığan Uyghur işçilerinin Lens Teknolojiye şirketinin karxanlarına yetkilgenlikige dair ispatla yer alğan iken. Xəbərdə yana Lens Teknolojiye şirketinin Amazon ve Tesla'nımı mal bilen təminləydiğanlıqı, almış şirketi Lens Teknolojiye şirketinin özlerine Uyghur mecburi emge küşlerini işletmegenlikini etkanlıqını bildirgenlikki, bırak uçuk teknolojiye kuruluşunun direktori Kati Paul'nın mecburi emge almış şirketinin təminat zinciri de ola itiraf kılgandın mı kan dairde şıltıldı diyenlikini bildirgen. Lekin almış şirketinin bayanlatısı Josh Rosenstock, Lens Teknika şirketinin Şarkı Türkistan'ın işçi yetkimigenlikini delilligenlikini etkan. Amerika ve Xitayning Aljeriyada turishliq bosh elchixonalari Sharqi Turkiston masalasi to'g'risida bir-biriga qarshi bayonotlarni o'ttirib qo'ydi. Amerikaning Aljeriyada turishliq bosh elchixonasi 27 dekabr yakshanba kuni o'zining ijtimoiy aloqa hisobida Amerika davlat ishlari mahkamasining tor betida e'lon qilingan Amerikadagi bir ishxonaning tijoratchilari xaridorlarga yemaklik mulozimati, shundaqla Xitayning Sharqi Turkiston rayonida Uyg'urlarga ilib kelgan besimini tanishtirdi degan xabarni ham berildi. Aljeriyada turishliq bosh elchixonasi bu haqda yozma bayonotida Amerikaning diplomatik ömekining uchurining Xitoyning inovatini to'kishni maqsad qilganligi va Xitoyning ichki ishlarga aralashish ekanligini o'ttirib qo'ydi. Yaqinqi yillarda miyan Xitoyning Uyg'urlarning kimligi va madaniyatiga tajovuzchilik qilish qilmishlari xalqaro jamiyatning tanqidiga uchirmoqda. İslam Dünyası Milli Qaraş Teşkilatının Dosildorf rayonunun reisi Bayram Qiliç, Muavin reisi Barış Hasturik ve Celal Bayraktaş Şarkı Türkistan Medeniyet ve Uçur Merkezini ziyaret kıldı. Şarkı Türkistan Medeniyet ve Uçur Merkezinin sabıq başlığı Abdücelil Qarqaş Efendi vekille ömekini işğansı kütüvelib Şarkı Türkistan'ın əhvali ve cemiyyatının hizmetleri haqqıda məlumat verdi. Vekiller ömeki bilen fikir almıştırganın kiyen Abdücelil Efendi, İslam Dünyası Milli Qaraş Teşkilatının Şarkı Türkistan davasına köngül bölgenlikiye rahmet etdi. Amerika-Yaponiya munosabatlariga yaqin bir kishining dushanba kuni Kyodo agentligiga aytishicha, Yaponiya o'tgan yili Xitoyning Uyg'urlarni majburiy tutib turganligini ko'rsatadigan axborot uchurlarini maxfiy tutish sharti bilan Amerikaga ta'minlab bergan. Mazkur manbaning aytishicha, Amerika bu uchurlar asosida qadam ilib, Xitoyning Sharqi Turkiston rayonida Uyg'urlarni bostirishiga qarshi harakatlarni olib borgan. Bu Yaponiyaning shiltayotgan Shimoliy Koreya va Xitoy tahdidiga tegimi yaxshi inkos qaytarish uchun hukumat ichidagi 5 ko'z axborot olmoq İttifakıga qatnışı çaqırıqları asasında ittifaqdaşları bilen aşkışlıq ıstıqbarat uçurlarını ortaqlaşığa başlağanlıqını görsədikən. Beş göz ittifakı edib atılğan bu ıstıqbarat almışdırış tori Avstraliya, Angliya, Yeni Zelandiya və Amerikadan təşkil tapqan. Angliya allaburun Amerikanın uyğurlarını bastırğanlıqı səbəblik Beycanğa bisim çürüş sepigi qoşulğan bolsımı, lekin Yaponiya pəqat vəziyyətini əndişi işçədə yıqının küstuvatqanlıqını etdi. Yevropa İttifakı'a əza 27 dövlətinin baş əlçilləri Yevropa Xitay Universal Məbləq Seliş Kelişiminin təpsilatlarını söhbətləşkən və təsliqləğən. Tərəblərinin həbdə axırda imza qoyuşu mülçərlənməkdə. Yevropa İttifakı'a əza dövlətlərinin baş əlçilləri Düşəmi günü bir yosil bilən Xitay otursuda planlanğan Universal Məbləq Seliş Kelişimigə yeşil çıraq yıqıb, dünyadaki işkiçon ıqtisadi qoruq otursuda kelişi masıl qılışqı yola çıxan. Xəbər qılınışca, bir diplomat baş əlçilə ötküzgən yığında Yevropa İttifakının növətçi rəisi bolğan Qırmaniyanın əza dövlətlə kilişimigə qarıda heç qanda qarşı ihbadə bildirməgən. Şuna siyasi təsq üçün yol içilğən də bayanat elan qılğan. Diplomatlar söhbətdə Xitayının yezi igilik sahəsindəki məcburi əmgəki bolğan əndişisini ihbadələş bilən birgə, yıqınqı icabi özgürüşləgi diqqat qılğan.